Salam əziz izləyicilər, xoş gəldik hər birinizə. Bir problemlə bağlı sizə müraciət edirəm. Bizim bir texniki problemimiz yaranıb. Bu da ondan ibarətdir ki, Azadlıq qəzetinin indi izləyəcəyiniz YouTube kanalından həmişəki kimi canlı yayımlar edə bilmirik. Bu sırf texniki səbəbdir, müəyyən bir problem yaranıb, biz onu aradan qaldırırıq. Amma canlı yayımlarımız hər gün sizin izlədiyiniz müzakirələr, müsahibələr bizim qəzetin Facebook səhifəsində davam edir. Siz hər gün oradan bizim yayımları təqib edə bilərsiniz. Eyni zamanda biz alternativ, müvəqqəti bir YouTube kanalını indi sizə təqdim edəcəm. Onun vasitəsilə bizim hər günkü canlı yayımlar davam edəcək. İndi ekranda görürsünüz, bax bu kanalı siz izləməklə, ora abunə olmaqla, bəyənməklə həmişəki YouTube-da olan müzakirələrimizi izləyə, orada fikirlərinizi ya paylaşım edə bilərsiniz. Sizdən xahiş edirəm ki, ekranda gördüyünüz bu kanala üzv olasınız, abunə olasınız. Oradan bildirişlər gələndə bizim YouTube-da olan müzakirələrə diqqət ayırasınız. Sağ olun, sağlığına qalın. Ümid edirəm ki, yeni kanalda biz əvvəlki müzakirə mühitin yarada biləcək. Bir daha unutmayın, ekranda gördüyünüz bu link və bu kanala abunə olmaqla siz əvvəlki kimi müzakirələrdə iştirakınızı təmin edə bilərsiniz.